Halihazırda biz İmişli rayonundayız. Biz artık İmişli pazarındayız. Köfteli məhsulların bol baxılı, ona göre qiymətləndirməyə. Çok güzel göbələtdir, təmizliyi gözəldir, vitrinlər səliqəlidir və qiymətlər isə büdcəyə uyğundur. 30 dəfəyə kələm, 50 dəfəyə kök. Sakit Göl Ailəvi İstirahət Mərkəzindəyik. İmişli mətbəxin sirlərini həmin bu restoranda şahid olacaq. İmişlinin məşhur çığırtması. Hər kebabçı kebabçı deyildir, hər kebab da kebab deyildir. Özün dadına bir bak, zähmet olmasa. Şah plov da geldi. Bu Azerbaycan mətbəxində minlərlə plov çeşidlərinin biridir yani. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Biz Ləzzət Ovçusundan sizi salamlayırıq. Hal-hazırda biz İmişli rayonundayız. Gözəl yurdum İmişli, doğma yurdum İmişli. Gözəl yurdum İmişli, doğma yurdum İmişli. Mən deyim ki, İmişlinin mənası Kür, Araça, Qovşağında. Yerleştiğine göre nem torpaq, yaş torpaq demektir. İmişli tarixi tayfalardan biri olub. Doğrudan da gelmeler, yerleşenler kimin adlarda olub. Neyse, bu haqda çok vaxtınızı almaq istemiyorum. En esas odur, bugün biz bazara gedelim. Oradaki olan kent təsirratı məhsullarla tanış olarak qiymətləndirək ve görək şəhərlə rayon arasında hansı qiymət fərqləri var. Bunun için həm büdcə, həm gezmək, həm də incə damaq zövqü lazımdır ki, bunlar sizə təqdim edəcək. Bunlar hamısı bu günləri degustasiya edəcəyimiz restoranda bütün yeməklər üzrə təyin edəcək və sizlərə göstərəcək. Və bu arada İmişlini tanınmış Stəkan Nəlbəki kafesi olubdur ki, bu hal-hazırda fəaliyyət göstərmir. İnşallah ki, fəaliyyət göstərdiyi zaman və ya fərqli bir şey olduğu zaman sizə məlumat verəcək. İndi isə vaxt itirmirik, biz pazara gedirik. Biz artık İmişli bazarındayız ve yaş bazara girip baxaq görək ümumi neler vardı. Aslında Bəhruz dedi ki, bir-bir soruşmasaq da en azından yaş bazar hakkında bir məlumat verir. Yaş bazar dediğimiz gündeli yaş qida məhsulları daxildir. Buna meyve, tərəvəz, göyərti vs. Mənə gəlir ki, mövsümün bir dəqiqə ən kənsəsi məhsulların bol vaxtıdır. Ona görə qiymətləndirmə eləyə, baxa görə bazarda ümumiyyətlə qiymətlər... Bakı ilə müqayisə eləsək daha məqsədə uyğun. Olar. Demək, burada ilk diqqətimi qara kök çəkdi. Qara kök narıncı kökdən daha faydalıdır. Qara kökdə 30 qat daha çox antioksidan vardır. Bu isə digər kökdən olan fərqini bəlli edir. Qara yer kökü yüksək miqdarda A, C və K vitamini ilə kalium, sink, kalsium ve magnezium kimi minerallarla zengindir. Daşıdığı faydalı vitamin ve minerallar sayesinde ilk olarak immunitet sistemimizi möhkəmləndirir, bizi xəstəliklərdən qoruyur. Ürəyimizin sağlamlığını qorumağa köməkçi olan qara yer kökü xüsusi gastrit, xora kimi mədə mənbəli problemlərin yaxşılanmasında dəstək olur. Qara yer kökü yüksək miqdarda qida lifti olduğunu sağlam bir zəmanət sistemimizin olmasını təmin edir. Bu xüsusiyyət sayəsində iştah açıcı və iştahlandırıcı bir təsirə malikdir. Çox güclü antioksid xüsusiyyətləri olduğundan bədənimizi sərbəst radikallardan qoruyur. Bu xüsusiyyəti də onun qripdən müxtəlif xərçəng növlərinə qədər bədənimizdən qoruyucu bir təsir yaratmasına malik olur. Şiş və şişinlikdən xilas olmaq üçün özü tək başına ən təbii reseplərdən biri sayılır. Buna görə də elə məhz payız aylarında fürsət varkən bol-bol qara yer kökündən istifadə edin. Səhər-səhər qara kökü sok maşından çəkib içmək lazımdır aç qarına. Neçə yadır qara kök? 50 qəpik. Kilosu 50 qəpik.
Yəni çox büdcəyə uyğundur, belə düşünürəm ki, hal-hazırdakı vəziyyətdə hər kəs ala bilər. Mənə gəlir ki, yerli məhsul oxşayır. Bəli. Bu imişliyindir. İmişliyindir, bəli. Belə bu gedəndə özüm də evə bundan alacağam. İstifadə etmək üçün yaxşıdır. 30 dəfə kələm. 50 dəfəyə kök. Qiymətə çox normaldır məncə. Ağ tutda 40 dəfə. Gözəl, gözəl. Paytaxt Bakı ilə burdakı qiymətlər yəni ən azından 50% fərq var yəni. Yo, eynidir. Eynidir? Məncə eynidir. Bir dənə kök 80 qəpikdir. Kökün qiyməti burda isə 50-dir. Kələm də elə 25-30 arasıdır. Göyərti neçəyədir? Göyərtlə 7-si 1 manatdır. Haran yerli göyərtlərdir? 7-si 1 manatdır, istənilən göyərti ona daxil. 7-si 1 manatdır, amma ki, götürəndə yəni normal dəstədir yəni. Yəni belli bir... Balaca deyil yəni. O kişi deyil, normal. İmişli də... Bəli, bəli. Bəli, imişli göyərtlərdir. İndi ki, bu yemişandır, qara yemişan. Ümumiyyətlə, qara yemişanın faydaları haqqında da məlumat vermək istəyərik. Qara yemişan hər yerdə olan məhsul deyil, ona görə bu haqda məlumat verməyə dəyər. Bunun çayı, eyni zamanda ürək damar sistemlərinə çox faydalıdır. Adətən ürək xəstəlikləri, damar xəstəlikləri olan insanlar üçün də daha faydalı. Siz nə deyə bilərsiniz bu haqda? Çox gözəl, qan təzyiqin dərmanıdır. Qan təzyiqin dərmanıdır. Həm də yemişanı həm tər şəkildə, həm də qurduğunu şəkildə istifadə edir. Bu göbələk Araz qırağından yığılır. Bəli, meşədə. Amma çox gözəl göbələkdir. Kilosu neçəyədir? 5 manat. Bu göbələk Bodrum və Milas yolu üzərində bizim köhnə verilişlər də vardı. Orada meşədən toplayırlar, eyni bu sortdadır. Və közün üstündə də pişirirlər, çox dadlı olur. Və bir də bunu deyim ki, diqqətimi nə çəkdir? Bazarda təmizlik. Çox təmiz və səliqəlidir. Elə bazarlar var ki, gedirik. İnan ki, doğrudan da adam ayaq qoymağa yer tapmır. Niyə? Palçıq, kirli. Burada belə baxıram, hər bir şey təmiz, səlqəli. Yerin daş döşəməsi istər olsun, bütün meyvə tərəvəzlərin düzülüşü olsun. Hər biri qaydalı şəkildədir. Davam eləyək bazardan, yenə də görək nələr var. Salam, necəsiniz? Neçəyədir dönər? Yəni belə deyək də, 40 qramlıq var, 60 qramlıq var, 90 qramlıq var. 1.20, 1.60 və 2 manat. Demək, dönərin qiyməti 1.20, 1.60, 2 manat. 40 qram, 60 qram, 90 qram, belə də yaxşı görsənir. Necə də, alver gedir yoxsa yox? Bazar var? Əvcən çoxdan satılıb. Hə, şükür. Motal hardan gəlib? Özüm düzəldmişəm. Burada özü hazırlamışsınız. İmişlilərdə var tərəkəmələr, var araz qırağı. Siz hansındansınız? Tərəkəmə deyirəm, araz qırağı. Bu, inək südündəndir, camış südündəndir, keçi südündəndir, motal. Keçi südündə, yamış inək. Camış inək, qarışıq. Qiyməti neçəyədir? Qiymətini dəyəcəm. 2 manat. Alıcıların tələbatı nəyədir ümumiyyətlə? Keçi ağartı məhsullarına mal yoxsa qoyun? Kimə də sərf eləyir o? Məsələn, satışı ən çox... Yəni, xala da maşallah, bibiyələ konkret. Bir də qiymətləri umumi deyər bündə məsəl üçün, təki, bax, bu... Bu 4 manat yərimdir. 4 manatdır, bu 2 manatdır, bu 10 manatdır, nə bilirəm? Bu nehrə yağı deyil də, maşın yağı. Yağı olmaz, nehrə yağı. Bəs bu süddən çürüdüb alınmışdır, bu isə şordur, belə mi? Belə iki də süddən çürümüşdür, ayrandan çürümüşdür. Yağın çıxardırlar. Bəs bunlar, bu ayrı məhlədir yəni, bu tərəkəmədir yəni. Bu camışdır, bu inəkdir. Bu camışdır. Onun qiymət neçədir? Bu da manat yarımdır, neçə yarımdır. Ağartı məhsulu alır satır. Alır, hamız alır satır. Neçə, yəni bir manat alır, bir manat alır. Öz daim oğlu getirir, bir manat. Mən bir şey deyim, ümumiyyətlə yağ olaraq məlumat üçün bildirim. Yəni nehrə yağını işlətmək üçün. İnək yağı camış yağından daha yaxşıdır. Dadlı olur. Dadlı olur, istər şoru filan. Ən yaxşı nədir? Camışın qaymağı mükəmməldir, qatığı mükəmməldir. Qalan hər birini inək və ən yaxşısı isə faydalı keçi südüdür. Burada perəşki vardı, diqqətimi çəkdi. Bazarlarda, ümumiyyətlə, dünyanın hər yerində bu mövcuddur. Neçəyədir qiymətləri? 20 dəqiqə.
salam. Neçəyət göyərdi? Onu 1 manat. Bayaq qabaqda 7-si 1 manat idi, burada onu 1 manat. Qiymətdir bəlkə qalınlığına görə ölçsün. Nəsədə normaldir. Ya oradakı ilə buradakı eynidir. Mən eyni görürəm. Elə bir fərq. Amma göyərtilər daha yaxşı. Şu ispanaq da bu eləmi? İspanaq. Hə. Neçəyədə ispanaq? 8 qəpik. 12-si 1 manat. 12-si 1 manatdır. 8 qəpik. 12-si. Bu da vəzərin ən yaxşı mövsümüdür mən sənə. Və bu arada vəzər demişkən böyrəyində problem olanlar, iltihab olanlar, daş olanlar, böyrəyində sıxıntısı olanlar vəzərdən qətiyyən istifadə etməsinlər. Neçəyədə qiymətdir? Oruz var 7 manat, 8 manat, 9 manat, 10 manat. Bir de parodalar azalca da. Demək, bazarda 6 manatdan 15 manata qədər toyuq xoruz qiymətidir. Qaz neçəyədə? 10 manatdır. Qaz 10 manatdır. Neçə kilo gələr o? 8 manat. Harca 2 kilo gələr yəni, gəlməz yəni. Toyuqlar neçəyədə çolpalar? 5 manat. 5 manata? Hə. Aslında qiymətlər yaxşıdır. Nə qədər gələr? Təxminən 800 qram. 800 qram? 900 qram, hə. Neçə aylıq bunlar? Bunlar birbaşa 6 ay. 6 ay, 6-7 ay, hə. Bazar olsun. Bugün İmişli bazarından meyvə tərəvəz bölümü çəkdik. Ümumi toyuq cücə burada nə var? Vaxt itirmək istəmirik. Çünki bizi bir restorana dəvət ediblər. İstəyirik ki, eləməz bugün o restoranda olaq. Həm qiymətləri, həm də ləzzətləri ovlayıb, elə mən sizin üçün təqdim edək. İmişli mətbəxin sirlərinə həmin bu restoranda şahid olacaq. Canlı-canlı damına baxıb degustasiya edəcək. Biz artıq Sakit Göl Ailəvi İstirahət Mərkəzindəyik. Əlbəttə, dəvətləri nəzərə alaraq ən yaxşı ləzzətləri, xüsusi olaraq da hər damaq zövqünə xitab edən o damaq zövqü ki, ləzzətləri unutmur. Məsələ buna görədir, İmişlidə bugün biz bu restoranda ləzzətləri ovlayıb sizə təqdim edəcəyik. Bəhruz bəy. İmişliyə gəlməmişdən qabaq mənim İmişlidən tanışlarım çoxdur, dostlarım çoxdur. Və hər kəs deyir ki, Bəruz, sən İmişli mətbəxinə heç danışdığın var, sən bilsən bəs oradan, mən bu qədər belə... Bəs danışırlar ki, belə ki, rəngarəng, geniş çeşidlər o mətbəxi var, mənə elə gəlir ki, bizi təcrübləndirəcəklər. İmişli rayonu Aran bölgəsi olduğu üçün çox isti, su olmayan kimi düşünür, amma İmişlidə həm Araz, həm Kür, ümumiyyətlə, bir də bu restoranda ən xoşuma gələn təbiətlə belə sintez olunmuş bir ab-hava var burada. Yəni göl, gölün kənarında xüsusi besedkalar. Mütləq elə məhz bu ünvanda olsunlar. Ünvanı da görürsünüz, adres artıq burada qeyd olunur. Bu ünvanda olsunlar, zəng etsinlər və buradakı ləzzətləri siz də bizim kimi oğlu fikirlərinizi bizim YouTube səhifəmizdə və ya Instagram, Facebook, sosial şəbəkəmizdə siz də fikirlərinizi bildirə bilərsiniz. Vaxt itirmək istəmirik. Burada bugün Nərman bəylə bircə bir çəkilişimiz olacaq ki, bu restoran haqqında, yeməklərin ləzzəti haqqında fikirlərimizi sizinlə bölüşəcək. Mütləq bizi izləyin və izləməkdə də qalın. Çünki biz sizə fərqli tamlar və fərqli ləzzətlər təqdim edəcək. Eyni zamanda gəzməli, görməli, İmişlinin ən gözəl yerlərini sizə təqdim edəcək. Tamaşaçılarımıza söz veririk ki, biz bir aydan, iki aydan sonra artıq çəkilişlərimizi Şuşada eləyəcəyik, Kəlbəcərdə eləyəcəyik və onların ora artıq yəqin ki, köçən insanlar olacaq. Orada artıq Şuşadan, Kəlbəcərdən və ya digər Qarabağ rayonlarından necə ki, Bakıya köçmüşdülər. İndi onlar ki, necə öz əvvəlki el obalarına qayıdacaqlar və onlar bizə orada yerli mətbəxdə təqdim edəcəklər. Əlbəttə, indi isə artıq biz keçsə bizə yer ayırmışdılar. Müzakirəni burada eləməyək. Stol arxasında. Biz artıq Nərman müəllimlə, Nərman bəylə bir masadayıq. Nərman bəy, bir ümumi məlumat verə bilərsinizmi gedişatdan, işinizdən, neçə ildir bu işdə çalışırsınız? Ümumiyyətlə bu restoran neçə ildir fəaliyyət göstərir? Bu restoran 5 ildir fəaliyyət göstərir. 28 ildir özüm restoran işlədirəm.
Bizə indi görüm hunuşka supu gəldi. İstəyirəm bu haqda bir kiçik məlumat verəm və dadına baxaq. Düyü var içində, soğan, pomidor, kartof və hunuşka əti. Ümumiyyətlə hunuşkaya tələbat sezona görə başlayır, elə mi? Qiyməti neçəyədir bunun? Qiyməti 3 manat. Hunuşkanın şorbasını çox istəyirlər, yoxsa kababını çox istəyirlər? Şorba vaxtı şorbası istəyirlər. Hunuşkanın belə orta yeri var, kruşit edirlər ona, belə bir şey edirlər. Belə. Belə. O necə deyirlər? Adı öyle belin deyirlər, yoxsa deyirlər kuşit deyirlər, belə deyirlər də. Yəni yerli belə adi dildə el arasında bu belə deyirlər. Hündüşkan hansı hissələrə gedir kababa? Ancaq ağ ətlərdir, beldir, kuşit dediyimiz yer. Çox qəribə bir şeydir ki, məsələn hər kəs deyir ki, məsələn qaz, ördək və ya digər toyuq olsun və ya hamı məsələn onun budunu istəyir də. Amma hündüşkan budunu xoşlamırlar, çünki deyirlər ki, budunun içərisində belə bir sümüklər olur yerdə. Budu bozbaşda yaxşı gedir. Bozbaşda. Bəli, bəli. Qiyməti 3 manat oldu. Bir porsiyondur yani. İçerisinde iki tikə vardır. Mende bir kanat, bir karat tikəsi var idi. Değerli tamaşaçılarımıza bildirmek istedim ki, biz Nerman Bey her yemeğin tadına bakmak için çivştür, şorba ve yemekler olacak diye ona göre ben az götürüp az bir şey tadına baktım. Tadı benim için güzeldir, yani uygundur. On değerlendirme kıymetimden 10 değerlendirme yani en büyük baldır. Açık deyim yoksa öyle incinlik olmaz yani. Təxmini neçə vermək olar 10 değerlendirmeden. Özün dadına bir bak zahmet olmasa. Dadına baktı. Bəli. Neçə verersin 10 değerlendirme. 8, 9. Mən səmimi insanlar həddindən artıq çox sevirəm. Bəhruz bəy də fikrini desin, ən son mən fikrimi bildirəcəm. Açığı sizin səmiyyətdən dolayı olaraq sizə xüsusi təşəkkürümü bildirirəm. Buyur Bəhruz bəy. Demək, ümumiyyətlə, ümumiyyətlə götürəndə şorba kimi dadı çox dadlıdır. Mən xoşuma da gəldi, suyun duruluğu, vamı yerindəydi. Mənim iki xoşuma gəlməyən bir şey var. Onun biri nədir? Biri əvvəla çox yağlı olmağı. Hündüşka yəqin ki, mövsüm olaraq çox kök olan vaxtlardır, ən yağlı olan vaxtlardır. Ona görə də istər-istəməz yağ tökməsən belə, hündüşka özündə olan yağı bıraxır və üstündə bəlli bir yağ dayanır. Bir də ki, soğanın şorbaya görə iri doğranıb, biraz da ki, ümumiyyətlə bu soğan qovrulmayıb mənə gəlir. Qovrulmamış soğandır. Və mən 10 bal qiymətləndirməyə görə, məsələn, 8-4-4-lük yəni, həqiqətən. 8 əlaydı. Mən elə də fikirləşirdim, elə də deyir. Şorbanın dadına söhbət ola bilməz. Həm də ki, bugünkü gün mən heç istəməzdim ki, aynən bu günləri, yəni bu günlə, bu aylarda heç vaxt toyuq, mağazin süni yolla hazırlanmış toyuqlara, böyülmüş toyuqlara heç lazım, ehtiyac yoxdur. Çünki istər-istəməz həm çöl quşlarının, həm həyat heyvanlarının, həyat quşlarının, balığın mövsümüdür. İndi bu dəqiqə bax, belə, məsələn, hündüşkadan, qazdan hazırlanmış şorbalar, inanın ki, sağlamlıq üçün vacibdir hər kəs. Mən indi bal dəyərləndirmədən öz fikrimi bildirmək istəyirəm. Deməli, dadın, dad olaraq, ləzzət olaraq 10 dəyərləndirmədən 10 verirəm dadını. Bəli, dada elək, doğrudur. Amma içinin dekorativ məsələlərinə görə ki, bu soğan ölçüsü, bu ölçülərə görə daha diqqətli çalışmaq olar və daha təqdimatı daha fərqli ola bilər. Bu dəyərləndirmədən əgər inciməsəz 7 puan verirəm, 7 dəyərləndirmə. Dadın, mütləq mən tamaşaçılara demək istəyərəm ki, buradan keçəndə mütləq bu girib burada hunduşkanın bu xüsusi dadını dadsınlar. Bu neçiyədir? O 1 manat. 1 manat. Bəs leço? Leço da 1 manatdır. Bütün bu turşu əzmələr 1 manat. Pomidor xiyar neçiyədir? 2 manat. 2 manat. Turşu? O da 2 manat. 2. Qatıq? Qatıqlar 50 köpüyə. Süzmə? O da 50 köpüyədir. Bəs göyərti? O da 1 manat. 1 manat. Bəs pendir asartı? Pendir asartı 2 manat. Borç? 3 manat. 3 manat. Nərmən bəy, bunların hamısı qiymətləndirməsi olur da, kalkulyasiyası olur da bunların hamısından. Çox ucuz qiymətdir yəni. Mən mətal qaldıram yəni ki, 1 manata məsələn bu çox ucuzdur deyək ki. 1 manatdır, bəli. Demək, pendir asartı düz 2 manata. Bəli, bəli. Qiymətlər çox ucuzdur. Mənə elə gəlir ki, müştəri sıxıntısı keçirməlisiniz. Düzdür, münasib qiymətdir. Amma bölgəyə görədir də.
Bir de büyük ihtimal ki, bazı yerler, obyektler icarə diye bir şey var. O icarə belki de burada indi özlərinindir olabilsin. Ve bunlar da üst üste gelersin. Biz bazarda çekiliş eləyəndə, biz kənd təsərrüfatı məhsullarının qiymətini soruşanda, mən sizdən soruşdum, siz düzgün demək olar ki, Bakıdan eyni qiymətədir. Bir halda ki, satış qiyməti xam mal olaraq şəhərlə eyni qiymətədirsə, yəni bu istehsal prosesini keçəndən sonraki hazır məhsul şəklinə gəlir, tək məsələn müəyyən bir ürün olaraq, məsəl üçün deyək ki, salat kimi və yaxud da yemək kimi ortaya gəlir, qiymətləndirməyə Bakı ilə müqayisə olunanda həddindən artıq ucuz dayanır. Bir də belə var da, mən düşünürəm ki... Məsələn, bu pendir əsartı məsəl üçün ən azından 5 manatdır Bakıda. Amma bölgələrdə işçinin yəni məvacibləri Bakıdan daha fərqlidir. Ona görə də məncə bunlar hər biri öz əksini tapır məhsul satışında. Soyuq aylarda bir borçun dadına baxa. Porsiyon olaraq, yəni bir nəfər üçün kifayət qədərdir. İçərisində bir yaxşı belə ət tikəsi var, sümüklü ət tikəsi, bu normaldır. Bir bəhrə çuğundur görmə, çuğundur görmədim bunun içində. Çuğundur alıb olunur. Aha. Qovrulurlar. Aha. Qovrulur belə itiririk. Bəli, sonradan əlavə olunur deyə belədir. Məncə gözəldir. Yəni dəyərləndirmə borc. Çünki biz elə ölkələrdə, elə yerlərdə borc yemişik ki, hunduşkan şorbasına supunun yanına çatmaz. Bu mənim öz fikrimdir. Amma ki, qiymət olaraq da neçə dedik ki? 3 manat. 3 manat. Hunduşka da 3 manat. Mən hunduşkanı seçirəm. Amma borç sevənlər də var. Mən borçu sifariş verərdim. Borç sifariş verərdim. Borç. Görsün, bu deməli fərqli damaq zövqü var. Zövqlər Türkiyənin sözləri müzakirə olunmaz. Çünki hər hənin bir fərqli zövq damaq tadı vardır. Zaten ona görə də menuda cür müxtəlif yeməklər olur ki, müştəri seçim qarşısında qalsın və istədiyini seçə bilsin. Bəli, bəli. Hunduşka əti dana ətindən bahadır. Ona görə də bu böyük tikə qoyulub, böyük ihtimal. Amma hunduşkada da porsiyon yaxşıdır. Mən hunduşkanın baha olmağını fikirləşmirdim ki, bir bahadır. Nərman bəy, bir dadına baxın. Hunduşkaya baxanda baha biraz... Biraz mənə deyilə gəlir. Nərman bəy, hunduşkanla müqayisə eləyəndə mən ləzzət olaraq deyirəm. Hunduşka mən ləzzət olaraq üstündə. Ləzzət olaraq hunduşkaya 10 dəyərlərimə vermişdim. Əgər incikliyimiz olmarsa, açıq və səmimi danışdığımız halda mən borşa ləzzət olaraq 8 dəyərləndirmə verirəm. Amma rəng yenə də görüntü isə 6 dəyərləndirmə verirəm. 6-ya dəyər olaraq. Mən ümumiyyətlə borş, şi, belə bir yemək, oxşar yeməklər vardır. Mən bunların ikisini xoşlayıram. Məsələn, qış aylarında mən bir yerə sifariş verdim. Məsələn, əgər 4-5 cür şorba olarsa, məsəl üçün, böyük məmuriyyətlə içində borş varsa, mən borşu seçirəm, sevirəm. Və mən indi də çox xoşuma gəldi. Məsələn, mənim üçün 10 bal dəyərləməsində, məsəl üçün, 9 verərdim. Çünki xoşuma gəldi. Həm dadı əladır, tərəvəzlər, məsələn, mən xoşlamıram borşu yeyəndə, tərəvəzlər çox bişmiş olur bəzən görürsən, həddindən artıq yumuşaq. Amma mən xoşlamıram ki, yeyəndə biraz xırtıldasın içində, kələmi, çuğunduru, kökü və o yeyəndə onu hiss eləyəsən. Tam, yəni o vamı yerindədir, ona görə mənim üçün 9. Mənim çox xoşlamıram. Mən prosto sadəcə niyə 9? O bir, məsələn, mən daha çox çuğundurlu xoşlayıram. Yəni bunu kulinar texnologlar artıq demirəm, bir Bəhruz Qəlbinur olaraq demək istəyirəm ki, məsələn, mən daha çox biraz borşu, daha çox çuğundurlu xoşlayıram. Ona görə, məsələn, 9. Çox xoşuma gəldi, çox əlaydı. Dovğamız gəldi, indidən göyərtin ətri vurur. Bir baxaq, görə bismillah. Dovğa neçə yəni? Dovğa 2 manata. Demək, Nərman bəy, biz bazarda çəkiliş elədik. Orada mən göyləri, necə o Gəncə göyü kimi, necə belə qəşən yığılmışdı piştaxtalara. Mən zətən orada Vəliz bəydən soruşdum ki, restoranda, menüda dovğa var, dedi, hə, deyim, dovğa varsa əla olacaq. Çünki göylər əla idi. Mən dovğa çox xoşuma gəldi. Heç bu dəfə demirəm özün tadına bu. Dovğuya 10 dəyərləndirmədən 10-da verirəm. Hər bir halına çox bəyəndim. Bu dovğanı çörəklə yemək istəyərəm. Hansı yerdə söz? Yalnız biz haran çörəyi istifadə edirik. Badam patisi edirəm. Həm bağlayacaqsın. Buyurun. Təşəkkür edirəm. Minnətdaram. Buyurun, siz də qara çörəyin dadına baxın.
Nəriman bəy, imişli doğrasında fərqi nə idi məsələn? Burada mən noxud görmürəm. Noxud yoxdur. Noxud vermirik doğada. Noxud vermirsiniz. Bilmem hansı bölgənin doğrasında küftə ət atırlar balaca. Görmüsünüz? Bakı. Bakı doğrasında. Bakı doğrasında balaca küftə. Mən bilmirəm indi. Mən buradan elə Tahirə bibiyə salamımı göndərim. Ağ şəhərdə mənim milli yeməklər üzrə şefim olub 20 il bundan qaba. Mən belə deyim də, mən Bakı mətbəğini sırf ondan öyrənmişəm və 100% əminəm küftəli doğğa Bakı mətbəğinə aiddir. Aydın məsələ, biz əgər bölgələrdə isə, Bakıda yerisə bölgələrdə isə, demək burada qatıq ağartı məhsul da təbii yerli ağartı məhsuldur. Göylər də, çünki bazarda mən görəndə mən çox sevindim, çox xoş oldu mənə o məhsullar, kənd təsərrüfat məhsullarının nə qədər doğal, natural, belə təravətli olmalı. Mən bilirdim ki, doğğa da əla olacaq. Ona görə mən də bu 10 bal dəyərləndirməsində 10 verirəm. Bu arada quzu qol gəlir hər halda. Yenə eləyək. Təndirdə bişir. Farqada bişirmişim, farqada. Təndirdə bişirmişsiniz. Quzu qoludur. Quzu qol. Təndirdə bişibdir, kəhil yotulu filan. Qiyməti? 25 manatdır, 1 kilo 300 qramdır. 25 manatdır qiyməti, 1 kilo 200-dür. Yanında düşmüş tərəvəzlər göbələyə qədər qoyulub. Demək, acı biber, şirin biber, kartop, pomidor və badmıcandır. Və göbələk. Göbələk şampinyondur mənə gəlir. Şampinyon göbələk. Dilləri məcun, məcundur da bu. Masa xidmətçisi heç bir əziyyət çəkmir əti doğrayanda. Görürsünüz, çox rahat bölünür. Yəni o deməkdir ki, insan mədəsi onu yeyəndə çox rahatlıqla həzm edəcək. Quzu alanda nəyinə dəyər verirsiniz? Çəkisinə dəyər verir. Bir də sütəmər quzu olsun. Sütəmər deyəndə hansı aydan gedir söhbət? 5 aylıq, 6 aylıq, 4 aylıq? 3 aylıq. Çox bəyənirsin. 25 manatı bu təqdim olunmuş yeməyin qiyməti. Quzu təndirdə və 4 nəfərdir. Tutaq ki, Nəriman bəy, məsələn, gəlib 2 nəfər, digər 4 nəfər, digər 6 nəfər. Siz hamıyanı eyni çəkidə olan sifarişi götürürsünüz, yoxsa azaldıb artırmaq olur məsələn? Neçə nəfərliyi nəzər qalsın? Məsələn, tutaq ki, gəlib 6 nəfərlik, məsələn, onda neçə kiloqramlıq ət? Neçə kiloqram ət təqdim olunur? Parası kilo yarım. Kilo yarım? Bəli. Onda adam başı 250 qramdan götürülür də, Mübariz bəy? Əslində, bu biraz tartışılan mövzudur. Adam var ki, bir quzu yeyib durar yəni. Yox, mən restoran standart olaraq təqdimatı necə təqdim, necə məsələn məsləhət görürlər? Ki, məsələn, 6 nəfər gəlib. Bunlar istəyirlər, məsələn, təki quzu əti təndirdə. Və gəlib, məsələn, bir şorba yedilər. Aydın məsələdə ki, 2 dənə soyuq qəlyanaltı var və quzu təndirdə. 250 qram normaldır. 250 qram, tam normal, bəli. Mən qatığından daha çox sevirəm. Aha. Quzu əti olanlar. Və yaxşıdır. Dəyərləndirməni verəkmə, çünki yemək çox olacaq. Olur. Mən tərəkəmə olaraq, ki, əti xoşlayıram, quzu ətini xoşlayıram. Mən görürəm ki, həqiqətən də çox ehtiyatla işləyib aşısı və superdir. Mən onunla elə 10 verdim, çünki mən nöqsan tapmadım. Siz neçə verdiniz, siz deyin? Bəli, duzuna görə biraz, işitinə görə mən də 8-9 bal verə bilərəm. Qəti duzu yerdir. Mən sizə bax, bir əl çaxmaq istəyirəm. Mən 10 dəyərləndirmədən açığı 8 verdim. Vermə səbəbim, çünki başqa bir yerdə də bu qarşımıza çıxır, yeyirik, çünki izləyənlər olar, deyər ki, və bu çox doğru vurğuladı duzu, ədviyyatı. Tək mənə görə demirəm, ümumi olaraq da, yəni bunu 10 nəfərə versək, deyəcək ki, biraz şiddir də, biraz duzu olsaydı, biraz da falqanı açıb, biraz belə qızarıb öz qıvamını tutsaydı, daha mükəmməl bir şey olardı. Amma dad olaraq da gözəldir. Dəyərləndirməm 8-dir. Bir də yanındakı tərəvəzlərin yağda qızarılmağı mənə uyğun deyil. Yəni, əgər falqada bu pişibsə, hər biri falqada olmalıdır. Və bu yağda qızarısın, bu belə olsun deyil yəni. Bu mənim fikrimi bildirəm. Buna görə 8 verdim. Ümid edirəm ki,
inşallah hər birimizin 10 vermək dəyərləndirməmizə ikinci dəfə gələndə bunu görərik. İmişlinin məşhur çığırtması budur. Elə mi? Bizə kim xidmət edirdi? Cavid bəy bizə xidmət elədi. Xidmətinizə təşəkkür edirəm, yaxşı idi. Baxaq mı dadına? Təqdimatını bəyəndim. Dadına bir baxaq. Yumurtadır, soğandır. Sonra nədir? Yumurta, soğan, bir də kənd soğanı. Yağ nə yağ işlədirsiniz? Kərə yağı. Qızarması və görüntüsünü bəyəndim. İmişin çıxırtması deyəndə söhbət hansı fərqdən gedir ki? Avantajı nədir ki, məsələn, bizdəki imişin çıxırtması? Cüzəsinə, besəsinə görə, toğuna görə. Kət toğlardır. Aha. Ona görə. Başqa nə ola bilər? Demək, mən öz fikrimi demək istəyirəm. Bizdə də Şamaxı, Neftçala, Səlyan zamanlarında da çırtma deyəndə ona yumurta vururlar. Yumurtalı olur çırtma. Amma hükmən bol pomidorlu. Qiyməti 15 manat. Ümumiyyətlə, sonra bax, onlara saç da belə çolpa ilə 15 manat dəyərindədir hər yerdə. Burada yumurta da əlavə olunub. Bəhrüz bəy, dəyərləndirmə nə verirsiniz qiymət? Bu məsələn, mən çırtmağı xoşlayıram. Daha çox biraz öz pomidor sosun suyunda olsun, bax belə xoşlayıram, daha tər xoşlayıram. Bu mənə görə məsələn daha çox biraz qovurma variantıdır, yəni çırtmadan çox məsəl üçün. Çırtmanla qovurmanın arasında fərq ondadır ki, qovurma daha çox qızarmış, qovrulmuşdur, amma çırtma daha çox belə nəmli olur biraz özündə, öz sokunda, öz suyunda olur deyə onu demək istəyirəm. Mənim üçün 10 bal gücündə bu 8-dir. İndi mən fikrimi bildirim, adı üstündə çığırtma. Yəni bu yağa düşməlidir, sulu olmalı deyil. Bu adı niyə qoyulub? Çünki toyuğun istənilən məhsulu o bişirəndə yağa düşəndə çığır-çığır səs gəlir. Ona görə bunun bilavasitə yağa düşüb qızarmalıdır. Soğanı qırmızı ikinci dərəcə qızartma temperaturunda olmalıdır. Yəni şirin qovrulmuş. Şirin dad verməlidir. Bu ikinci dərəcədir. Soğan 3 dərəcədə qovrulur. Birinci, az isti olmuş, acı, şirin dadı qalmış. İki, şirin, orta yan. Üç isə qurumuş, acı dadmış soğandır. Dörd də yanmışdır. Çığırtma da məhz ikinci dərəcə pişirilməlidir. İki, yumurtası yağın çölə ötürənə qədər pişməlidir. Üçüncüsü isə toyuq məhz elə çığ səsi verməlidir. Yəni, yağa düşüb qızarmalıdır. Mən bu çığırtmaya 10 ulduz verirəm. Şah plov da gəldi. Şah plovun çox gözəl görüntüsü var. Bunu əvvəlcədən qeyd edeyim. Rahatsız mı Bəhriz bəy? Tam, xoşuma gəldi. Çox gözəl görüntüsü var. Qiyməti neçəyədir? Qiyməti baxır. Böyüklüyünə, balacasına. Ölçüsünə görə dəyişir. Bu neçəyədir misal yəni? Məsələn, bu 30 manat. 25 manatdan 40 manat kimi. Çox gözəl, ördəkli şah plovu. Görüntüsünü çox bəyəndim. Bildiyim qədər indi qeyd etdiniz, bir daha təkrar etmək istəyirəm. Ölçüsünə görə sifarişi qiyməti dəyişir. 25 manatdan 40 manata. 40 manata qədərdir. Hal-hazırda ki, bu şah plovumuz 30 manatdır. Bəli. Dadına baxmadan görüntüsünə 10 puanlıq dəyərləndirməmizdən 10 ulduz verirəm. Çox gözəl görüntüsü var. Az ətindən də istəyirəm. Düyüsündən də qazmağından da. Kifayət edir. Çox gözəl, maşallah, maşallah. Bu, Azərbaycan mətbəxində minlərlə plov çeşidlərinin biridir yəni. Biri. Mənə onun yarısını, bir dənə ət verir. Bu neçə nəfərlikdir indi bizə? Bu ən böyük porsiyon. Neçə nəfərlikdir? 8 nəfər. Müxtəlif başqa sifarişlər verilirlərsə, bu ölçüdə şah plov gəlirsə, bu harısa bir 15 nəfərlik. Bəli, bəli. Düyüsü çox mükəmməl bişib, çox gözəl dəm alıb, çox bəyəndim. Qazmağı az bişib, elə əlimlə götürüb. 10 dəyərləndirmədən 10 ulduz dəyərləndirmə. Çox gözəldir, çox bəyəndim. Əlinizə, əməyinizə sağlıq. Buyur, Bəhriz bəy. Şahplov
ördək əti ilədir. Amma əlavələri aşqara əlavəsidir. Aşqaraya vurulan əlavələrdir. Məsələn, şüyülü plov kimi də verə bilərik. Şah plovun içərisində. Yəni belə bir sifariş ola bilərdi. Məsələn, müştəri gəlir ki, mən şah plov istəyirəm. İçərisi məsələn göylü olsun, səbzili olsun məsələn. Səbzili olsun. Şah plov amma səbzili. Yəni onun içərisində olan müştəri istəyinə uyğun olaraq müəyyən dəyişikliklər eləmək olar. Ona görə məsələn biz indi izləyicilər var. Ona görə mən istəyirəm ki, fikir olaraq deyim. Çünki çox adam deyir ki, məsələn, mən şirin dad xoşlamıram, əriyli belə kişmişli xoşlamıram. Məsələn adam var ki, ən çox məsələn lobya ilə olur, məsəl üçün qaragöz lobya olur o ilə. Ondan sonra mərcili və yaxud da bəli. Ona görə yəni istəyirəm ki, tamaşaçılarda o fikir olsun ki, zaten onsuz da belə olmur. Kimsə gəlir oturur restoranda, oturanda deyir ki, məsələn mənə şahplov. Sifariş verəcəksinizsə insan bir ən azından bir gün qabaq, bir gün qabaq və yaxud da bir neçə saat qabaq verməlidir ki, çünki 4 saat zaten bunun bişmə sürəsi var, hazırlama sürəsi var. Ona görə demək istəyirəm. Dəyərlimə məndə 10-dur. Bu arada biraz əvvəl sual verdiniz ki, siz bu gün gəlmişsiniz deyə. Xeyr, biz əslində dünən axşam gəlmişik və çox dəyərli. Buradan istəyirəm ki, elə məhz Telman müəllimə, Hacı Telmana buradan salamlarımızı deyirik bir daha. Evlərində müsafir etdi və bütün ailə üzvlərinə öz minnətdarlığımı, təşəkkürümü efir vasitəsilə də bildirmək istəyirəm. Axşamdan gəlmişdi və onlardaydı. Allah hər kəsə can sağlığı versin. Qonaqpərvərliyinə də doğrudan da inanılmaz xatirə olaraq bir qonaq mən də həqiqətən də Varız bəy sizin o dostunuzun timsalında bütün ailə üzvlərinə minnətdarlığımı bildirirəm. Həqiqətən də o qədər qonaqpərvərlik sərgilədilər ki, mən özümü borurdu bildim onların o qonaqpərvərliyə qarşısında. Çox gözəl bir ailə ilə mənə tanış elədim. Sənə ona görə çox sağ ol. Bizdən xəbərlər var. Böyük ehtimal bura gələcəklər. Yəqin ki, gələndə bir vaxt eləyib bir görüşəli. O biri yeməyimiz gəlsinmi? Gəlsin. Gəlsin. Kebablarımız gəldi. Çox gözəl təqdimatdır. Burada neçə növ kebab var? Nəran bəy? Assortiment 6 dənə. 6 çeşid. Sizdə kebab ayrıdır, antrikot ayrıdır. Bəli, qiymətləndirin zəhmət olmasa. Məsələn, antrikot neçədir? Antrikotun 6 manat. Aha, və tikə? Tikə 5 manat. Tikə 5 manat. Normal. Deməli şəhərdə tikə 6 manatdır, antrikot isə 7 manatdır. Lülə? Lülə 5 manat. Lülə 5 manatdır. Toyuqdur o? Toyuqdur. Hunduşka deyil yəni. Hunduşka da var, toyuq da var. Bu hunduşkadır, bildiyində də bilsə toyuqdur. Toyuq neçəyədir? Toyuq 4 manat. Hunduşka? Hunduşka da 5 manat. 5 manat. Nə yaxşı, hunduşka kiloqramı neçəyədir kiloqramı? 11-12-yə, ona baxırdım. Bakı şəhərində hunduşka 7-8 manat arasıdır. Bəs tərəfəs kiloqramı neçəyəyiz? Onlar kebabın üstə gedir. Aha. Yəni, hər yerdir. Pulsuz. Belə dadına birbaşa baxaq özünüz. Mən hunduşka götürdüm. Mən antrikot götürdüm. Bir də, bu ciğərdir yoxsa? Ciğər də var, bastırmadan. Aha, bir dənə ciğər götürəcəm. Biz ciğər deyəndə mal ciğərdir yoxsa quzu ciğərdir? Mal ciğərdir. Aha. Hunduşka çox dadlıdır, çox ləzzətlidir. Mən kebab setini ümumiyyətlə çox bəyənirəm. Təqdimatı çox gözəldir. İstər lülənin, tikənin və digərləri. Hər yerdə kebab verirlər, amma hər kebabçı da kebabçı deyildir. Hər kebab da kebab deyildir. Hər odda pişirilən bir şeyə yəni Azərbaycan milli kebabı demək olmaz. Tam razı. Yəni, bu tam milli üslubda və milli dadları qorunaraq hazırlanmışdır. İstər kebablar quzu olsun, dana olsun, toyuq olsun, hunduşka və ya tərəvəzlər. Mən 10 dəyərləndirmədən eləməz buna 10 verirəm. Təqdimatım çox bəyəndi. Hər şey əladır. Nəvə bəy, sizdə kebabçı ayrıdır, kebabçı ayrıdır, yoxsa şef olaraq o... Kebabçı ayrıdır, qazan yeməkdir. Qazan yeməkdir ayrıdır. 10 bal gücündən 9 verəcəm nəyə görə? Biz niyə qırmızı soğandan istifadə eləməmişik? Yəni, ax soğan yox, qırmızı soğan istifadə eləsə çox yaxşı olardı. Mən öz fikrimi deməsəm. Mən də fikrimi deməsəm. Həmişə ax soğandan verirsiniz, yoxsa bu dəfə də? Yox.
Həmişə qırmızı soğanla verirsiniz. Qırmızı soğanla verir. Ha, mən baxıram ki, çünki mən nə olursa olsun mən o nar çubaqlı illaki bir şey tapmalısan. Yox, mən tapmalısan deyil. Mən dadını ayrı deyək, görüntüsün ayrı deyək. Mən kaprizi müştəri olaraq yəni fikrimi demədim. Sadəcə olaraq həqiqətən də iştahlı yeyən bir insan kimi var belə təsdiq edə bilər ki, məsələn mən bəlli bir İştahım var da, yəni əhval-ruhiyyə ilə yeyirəm şeyimi. Və həmişə kababın yanında hökmən qırmızı somaqlı soğan və yaxud narlı soğan, hökmən qırmızı soğan olmaq məsləhət idi. Belə hər şey əladır. Mən çox xoşuma gəldi. Bəzən deyirlər ki, məsələn, nə deyir bu, kababları verirlər lavaşın üstündə. Elə özəlliyi ondadır ki, kababı verirlər, kababın suyu çıxır o lavaşa. Sonra lavaşla pükürsən, qaşan, soğanlı, narlı, sumaqlı və o da iştah artırır. Mən 9 verirsən. Bəli, ona 9. Soğana görə yandırır. Bəli, mən, yox, mən çox istəyərdim ki, onun yanında qırmızı soğan olardı yəni. Qırmızı soğan düzəltsələr, onu verirsən. Bəli, əlbəttə. Burada əmək sərgilənmişdir və bu əməyə görə doğrudan 10 verirəm. Düzdür, qırmızı soğan o sayda ulduzunu almışdır. Amma yenə də 10 puan verirəm. Çünki burada kababların rəngi, görüntüsü, xüsusiyyəti. Mənə tam buna əminliklə səbəb gətirir ki, 10 puan verirəm, 10 dəyərləndirmə verirəm. Ciyər də əla idi, həm də antrikotdan da bilinir ki, körpə quzulu sümüyündən bilinir. Əla desəndə 10 verirmişsin, 9 verirmişsin. Çünki mən istəyirdim ki, bu, tamam, bu set tamamlansın, qırmızı soğana görə tamamlanmadı. Yəni. Ona görə mən də fikrimi dedim. Mənə gəl, Nərman bəy mənə razılaşdı. Bəli, məcbur razılaşır. Yəni, Nərman bəy imişli də, yəni buranın cəmatı. Diqqət çəkdiyim nöqtəsi qonaqpərvərliyidir. Bax buna 5 də desən, Nərman bəy haqqaz etməyəcək. Bizi izləyən tamaşaçılar, əgər bilməyənlər varsa, mən onlara da fikir deyim ki, məsələn, demək, necə ki, məsələn, mən deyirəm ki, tələkəməllər, bir də var Araz qırağı. Məsələn, İmişildə Araz qırağı yaşayan çoxdur, ona görə onlara deyilər Araz qırağı yaşayanlar. Və onlar da, tələkəməllər də, Araz qırağılar da, məsələn, kebab yeyəndə, onlar konkret, məsələn, o şeylərə, o nüanslara fikir verirlər yəni. Ki, məsələn, soğan, qırmızı soğan kebab. Və yaxud da, yox, bu nüanslara fikir verirlər, ona görə mən biləm ki... Mən kebaba onu dəyərləndirməliyəm. Okey, olsun. Mən sizə minnətdaram, Nərman bəy. Mənə gəlir ki, indi Varz bəy öz fikrini deyəcək. Həqiqətən də bu günləri mən çox sevinirəm. Hər birimiz sevinirik ki, məsələn, biz bölgələrə gəzirik və bölgələrdə, yəni hamının dediyi kimi, məsələn, çox adamda məsələn, belə bir təsərrüf fikirləşirlər ki, məsələn, İmişli və yaxud başqa yer. Gedəcək şəhərdə olduğu kimi servis olmayacaq, xidmət olmayacaq. Mən sizə deyim ki, vallahi heç şəhərdən geri qalmır, artıqdır ki, əskiyi deyil, elə deyil. Hələ məhsulların naturallığını götürəndə, daha doğal şəkildə necə ki, bişib təqdim edirsiniz. Vallahi biz bir dəqiqə burada stolda neçə cür isti yemək, soyuq qaynayan altı dadına baxdıqsa, burada yeməyəcək və yaxud da qəbul edə bilməyəcək, məsələn, narahat olacaq bir ərzaq görmədik. Hər şey doğal, natural və bütün bunlara görə də mən minnətdaram. Hər birinizə. Mən xüsusən də Sakit Göl ümumi kollektivinə öz təşəkkürümü bildirirəm. Nərman bəy, sizə təşəkkürümü bildirirəm. Sakit Gölün ümumi rəhbərliyinə təşəkkürümü bildirirəm. Ki, sağ olsunlar ki, bax, belə məhz İmişlidə belə bir gözəl məkan təminatı ediblər və insanların istirahat etməsi üçün gözəl bir məkan düzəldiblər və tam şəraiti hər şey standartlara uyğun olaraq. Ona görə məhz bütün rəhbərliyinə xüsusi təşəkkürümü bildirirəm, sizə təşəkkürümü bildirirəm. Mətbəxtdə işləyən, bizə xidmət göstərən, bütün yəni bu xidmətdə olan hər birinizə ayrı-ayrı təşəkkürümü bildirirəm. Allah sizdən razı olsun. Hər şey yaxşı idi, daha da yaxşı edə bilərsiniz əlbəttə. İnşallah ki, ikinci zaman bizim 9 və ya 7-8 puanlarımızı 10 kimin hər biri olar. Ümumi yerləşim olaraq bəyəndi, hər şey də gözəldir. İmişliyə gələn, İmişlidən keçən hər bir qonağı Sakit Göl restoranına məsləhət görürük ki, biz gəlsinlər. Birazdan çay süfrəmiz olacaq və buradan İmişlidə yaşayan vətəndaşlarına öz minnətdarlığımızı bildiririk qonaqpərvərliyinə görə, müsafirpərvərliyinə görə, öz xüsusi mədəniyyətinə görə öz təşəkkürümü bildirirəm. Birazdan çay süfrəmiz olacaq. Bugün əgər hər İmişliyə gələn və yaxud da yerli İmişlilər, rayon əhalisi, yəni bura gəlib burada bu yeməklərin dadına baxırlarsa, o deməkdir ki, daimi buranın müştərisi olurlar. Üzr istəyirəm. Deyəsən, Hacı Razi ilə Hacı Bəhruzgil gəldi. Sizin dostlarınız. Hə, dostlarım. Böyük ümumiyyətlə görüşərik. Bir də mən onlarla görüşürüm. Okey, olsun. Üzr istəyirəm. Salam, Erik. Sosial məsafəni qoruyaq, necəsiz?
Ne var ne? Keyfiniz necə? Sağ ol, sağ ol, sağ ol, sağ ol. Hə, Allah razı olsun. Aslında gördüm siz buradasınız. Oradan keçəndə gördüm bir görüşə. Mənim dostlarımdır, yaxın qardaşlarımdır. Hacı Razi qardaşımızdır, ehtiram qardaşımız. Bəhruz da yəni adıyla tanınan Hacı Bəhruzdur və Nofər qardaşımızdır. Biraz əvvəl də qeyd elədim. Axşam olduğumuz evdəki elə ailə üzvləridir. Buradan xüsusən də Coşqun Əliyevə minnətdarlığımı bildirirəm. Hacı Coşqunun bu gözəl, xüsusən də öz fikri ilə, öz ideyası ilə bu gözəl məkanda olan qurumculuğuna görə Ümişli rayon sakinlərinə belə gözəl restoran xidməti sektoru qurduğu üçün minnətdarlığımı bildirirəm. Uzaqdan uzağa da olsa, tanımasaq da, qərib ölkədə hal-hazırda xaricdədir. Buradan çox salamlarımızı göndərir. İnşallah ki, üz-üzə də görüşüb tanış olarıq. İşinizdə uğurlar. Xalqımız, millətimiz, dövlətimiz üçün ən uğurlu nədirsə, elə o olsun deyirik. Daimi müştəriniz bol olsun, müştərilərin də büdcəsi uyğun olsun. Gəlib bu ləzzətli təamları mütləq dadsınlar. Restorana gələndə fərdi individual yanaşma var hər gələn müştəriyə. Belə bir doğmalıq elə bir adam hiss edir. Elə bir ki, öz evinin öz bağındadır. İstirahat edirmiş kimi insana təsirat yaradır. Ona görə mən də Əziz Oşqunlar minnətdarlığımı bildirirəm. Buranın, bu məkanın sakit gölün sahibinə ki, nə yaxşı ki, insanların xidmətində belə yüksək səviyyədə zövqlü. Ümumiyyətlə, mən həmişə deyirəm ki, gələcək də bunu tələb edir ki, restoran sektorunda çalışan, fərqi yoxdur, adi işçidən tutmuş sahibkara qədər hökmən zövqlü insanlar olmalıdır ki, müştəri məmnuniyyətli olsun sonunda. Çünki əvvəlki vaxtda indi insanlar bütün dünyanı gəzib gəliblər. Hər yerdə olurlar, hamı gəzir, işinə qədər və yaxud istirahatına qədər və görürlər, götürürlər. Bizim insanlar da yaxşılığa doğru dəyişilməyə meyillidirlər. Ona görə mən çox, mən bugünkü gün buradan aldığım təəssürat çox xoş oldu mənə. Yəni məmnun oldum sözünüzü. Dəvətimizi qəbul edib gəldiyiniz üçün çox sağ olun qardaş. Siz də sağ olun, siz də Allah köməyiniz olsun. Sağ olun, minnətdarım. Öz adımla Hacının adından sizə minnətdarımızı təşəkkür edirəm. Allah razı olsun, Allah sizi, hacını və hər birinizi qorusun. Allah köməyiniz olsun, sağ olun, sağ olun.